uşaqdan böyüyə hamının bildiyi bir gerçəklik var. Əcəl daha tez haqlamasa, hər kəs bəlli müddətdən sonra yaşlanacağını, ömrünün qurub çağını yaşayacağını bilir. Bilir və bununla barışmaq məcburiyyətindədir. Nə etməli? Bu da təbiətin qanunudur. Hər başlanğıcın bir sonu, hər gəlişin bir gedişi olur. Əbədiyyət məhfumu yaradılmışlar üçün deyil. Tibb elminin bu qədər irəlidə olduğu bir zamanda gənc və orta yaşlı yaxınlarımızı itirdikcə, ata-babalarımızın söz saldığı ağsaqqallı babaların, ağbirçəkli nənələrin nurlu siması elə nağıl qəhrəmanlarının personajları kimi gəlir xəyalımıza. İnsan ömrünün qısaldığından şikayətlənsək də, yaşadığımız günləri boşa veririk. Atdığımız adımların çoxu isə ömür karvanını istirab və məşəqqət yoluna yönəlməkdən başqa bir işə yaramır. Əlbəttə, düşünmək olar ki, qocalığın yol yoldaşı olan xəstəliklər, hərəkət məhdudiyyəti dünya görmüş bu insanları bezdirəndə, onlar bu dünyadan ayrılıb vəd olunmuş əbədi yurda köçməyə tələsirlər. Amma təkcə bunlardırmı ahıl yaşlı insanların köç təlaşı? Bəs bizlər? Övladları, nəvə nəticələri necə? Onlara çoxmu dayaq oluruq bu dünyada? Allahın iradəsi ilə qərarlaşan dünyaya gəlməyimiz, böyüyüb boya başa çatmağımız həm də valideynlərin əziyyətinin nəticəsidir. Bizdən ötəri hər bir əzab əziyyətə sinə gələn, qayğı yükümüzü öz çiyinlərində daşıyan, çətin anlarımızda bizə mənəvi dayaq olan, bir sözlə, bütün ömrünü bizə həsr edən valideynlər deyilmi? Bütün bu fədakarlıqların müqabilində onların bizlərdən yalnız bir təmənnası var. Qarşılıqlı sevgi və bir az da qayğı. Bəs görəsən bizlər necə? Valideynlərimizin bu arzularının gerçəkləşməsinə can atırıqmı? Heç şübhəsiz ki, onların çəkdikləri əziyyətin, zəhmətin əvəzini ödəmək qeyri-mümkündür. Lakin bu yolda az da olsa cəhd etmək çoxmu can alar canımızdan? Necə olursa olsun, qocalar ailədə gərək mehribanlıq olsun, bir yerdə yaşasınlar. Yoxsa bu lazımsızdır o qocalar evinə, bu lazımlıdır burada. Onlar, mən ona çox pis baxıram. Gərək mehribanlıq olsun ailədə. İnsanlar var ki, imkanı da var, nüfusərini aparıb qoyur qocalar evinə. Bu, əgər bu özü valideyni aparıb qoyubsa, bu 10 sünə vaxtı ola bilər. Olacaq da daha doğrusu, çünki bu nə tökümsən deyir, aşına, o çıxar qaşığına bir el məsələ var. Qur'an-ı Kerimdə buyrulur, Rəbbin yalnız ona ibadət, valideynlərə yaxşılıq etməyi, onlara yaxşı baxıb, gözəl davranmağı buyurmuşdur. Əgər onların biri və ya hər ikisi sənin yanında yaşayıb, qocalığın ən düşkün çağına yetərsə, onlara uf belə demə, üstlərinə qışqırıb, acı söz söyləmə. Onlarla xoş danış, onların hər ikisinə acıyaraq, mərhəmət qanadının altına alıb, pərvərdigara, onlar məni körpəliyimdən nəvazişlə tərbiyə edib bəslədikləri kimi, sən də onlara rəhm etdi. İslam peyğəmbəri ata-anaya qarşı ən xırda hörmətsizlik uf deməkdir. Allah ondan daha xırdası olsaydı, şübhəsiz ki, qadağan etmiş olardı deyə, bizə yaşlı valideynlərimizlə necə rəftar etmək barəsində yol göstərir. Biz necə? Övlad sevgisi ilə yuxusuz gecələrin, zəhmətli günlərin qarşılığında nə veririk onlara? Çətin ki, pul para, var dövlət, hətta nəvə nəticə payı onları razı salsın. Bəzən nəvaziş dolu bircə baxış dünyanın bütün nemətlərindən belə üstün olur. Bu yaşlı kişilərin qocalar evinə gedməyində təqsir əvvəla onun özündədir. Çünki tərbiyəni uşağa verməyib, o tərbiyəni verməyib. İkincisi də uşaq bəlkə də başqa mühitə düşüb, onu dalaq etməyib o. Təqsiri mən kişidə görürəm. Sonra da uşaqlar, bilirsiniz, biraz gəmburluğu sevirlər. Ona görə əliyağı açıq olsun, üstündə bunun komandır deyirlər, ona necə bir üstündə bunun danışan olmasın ki, onu hələlədim, bunu belələdim. Düşünəni də olur, düşünməyəni də olur.
Düşünmeyeni gelir hele onun köküne düşür. Düşünen hiç olmasa bir haftada bir kerem gelip değir ona. Biraz produktundan, yemeğinden, zadından aparır. Çünkü her halde yaşlı kişinin hemşe gözü yolda olur. Ki Frankes gelecek ama kızım gelecek, oğlum gelecek. Bir cavan Hazreti Peygamber'in yanına gelip deyir ki, ey Allah'ın Resulü, mən din yolunda vətən naminə cihad etməyi çox sevirəm. Amma qoca və xəstə anam var, onu tək qoya bilmirəm. Həzrəti Peyğəmbər isə onun cavabında, get anana xidmət et. And olsun bizi yaradana ki, anaya bir gecə xidmət etmək, bir il cihad etməkdən artıqdır deyə buyurur. Yaşlanmaq həm də müdrikləşmək deməkdir. Müdriklik zirvəsinə kimin yetişəcəyi isə daha çox özümüzdən asılıdır. Baxır, kim necə yol alıb bu uzun, sonu məçhul ömür səfərində. Daha çox yaşlanmaq, müdrikliyin daha yüksək zirvəsi olmadığı kimi, daha gənc olmaq da cahilliyə dəlalət eləməz. Cahillik həm də başqalarının təcrübəsindən nəticə çıxarmamaqdır. Doğrudur, indi kimsə bəzi ibrətamiz hekayələrdəki kimi istənməyən valideynləri üçün taxta qab-qaşıq yaxud zəmbil tədarükündə deyil. Amma daha acı bir reallıq göz önündədir. Qocalar evi övlad yiyəsi olan kimsəsizlərlə doludur. Elə ətrafımızda qayğıya və nəvazişə möhtac olan ahılların sayı az deyil. Sözümüz isə bütün cəmiyyətədir. Siz ahıl yaşlarınızda atılmış taliyə yaşamayacağına əminsinizmi? Yoxsa həmişə gənc qalacağınızı mı düşünürsünüz? Səhv yoldayıqsa, ayaq saxlamağa dəyər.